İzləyicilərimiz, hər vaxtınız xeyir olsun. Deyirdiniz, şəxsi tikili həyət evi. Buyurun, baxın. Bu da sizin üçün şəxsi tikili həyət evidir, dəyərli izləyicilər. Gördüyünüz kimi evimizin görünüşü çox mükəmməl, çox möhtəşəm bir evdir. Ümumi 8 sot torpaqda tikilib kubcalı bir evdir. Gördüyünüz kimi, dəyərli izləyicilərimiz, həyətində müxtəlif cür bar verən meyvə ağaclarıdır. Baxın, belə bir gözəl şəxsi tikili həyət evidir. Gördüyünüz kimi, həyətində hər cür bar verən meyvə ağacları var, dəyərli izləyicilər. Xahiş edirik, videomuzu sona qədər izləyəsiniz. Ev haqqında sizə bütün məlumatları çatdıracağam, dəyərli izləyicilər. Gördüyünüz kimi, burada da qarşı tərəfdə hər cür bar verən meyvə ağacları var. Gördüyünüz kimi, həyətində ehtiyat su çənidir. Burada yay mətbəxidir və həyətinin giriş qapısı da avtomatik pultla idarə olunur. Gördüyünüz kimi, burada dəyərli izləyicilər, besetkasıdır və özü üçün burada nəzərinizə çatdıram ki, dəyərli izləyicilərimiz, su quyusudur. Birbaşa ev sahibi özü quyu vurdurub burada. Yəni sərin olmaq üçün quyudan istifadə eləyir. Dövlətin su xətti də var, ancaq quyu da vurdurub. Gördüyünüz kimi, belə bir gözəl, möhtəşəm həyət evidir və burada besetkasıdır. Evimizin yerləşmə ünvanı, dəyərli izləyicilərimiz, Saray qəsəbəsidir. Mərkəzi prospekt yolunun düz yaxınlığında yerləşir. Sumqayıta yaxın bir yerdədir. Kubcalı bir evdir. Yenə də yaxından evin xarici görünüşünü sizə təqdim edirəm və giriş hissəsidir. Avtomatik pultla idarə olunur. Evin dörd bir tərəfinə rahat şəkildə keçmək mümkündür və gördüyünüz kimi buradan da evin arxa hissəsinə keçmək olur. Yenə də evin həyətinin görüntüsünü sizə təqdim edirəm. Gördüyünüz kimi, həqiqətən çox mükəmməl, çox gözəl bir evdir. Qiyməti, dəyərli izləyicilər, 205 min manatdır. Əlim yandı qiymətə satılır. Kubcalı evdir. Burada isə yay mətbəxidir. Gördüyünüz kimi, burada yay mətbəxidir, dəyərli izləyicilərimiz. Belə bir yay mətbəxi burada yerləşir. Döşəmə isti poldur və bu hissədə də 8-9 maşınlıq parkovka yeridir. Və evin arxasında da yenə də özünə məxsus həyətyanı sahəsi var. Burada da gördüyünüz kimi evin arxa hissəsidir. Yenə də ehtiyat su çəni burada da quraşdırılıbdır. O belə bir möhtəşəm həyət evidir. Əlim yandı qiymətə satılır, dəyərli izləyicilər. Xaricə köçdüyü üçün evi təcili, ucuz qiymətə qoyub təcili satır. İndi isə keçək evin daxil sizləri tanış edək. Buyurun, izləyin. Dəyərli izləyicilər, gördüyünüz kimi evin giriş hissəsidir. Girişin sağ hissəsində böyük bir xol burada yerləşir. Qonaq otağı kimi istifadə eləmək mümkündür və ev sahibi özü burada qonaq otağı kimi istifadə eləyir. Qarşı tərəfdə burada sağ hissədə yataq otağı yerləşir. İlk öncə yataq otağı ilə tanış olaq. Gördüyünüz kimi belə bir yataq otağı buradadır. Evimiz kürsüdən sonra da monolit betondur. Mərtəbə arası və üçüncü mərtəbədə monolit betonlandı, dəyərli izləyicilər. Burada isə pləkanın altında kladovkadır və ikinci, üçüncü mərtəbəyə qalxan pləkanımızdır. Girişin sol hissəsində mətbəximiz yerləşir. Gördüyünüz kimi, mətbəxin də ölçüsü kifayət qədər genişdir. Yerləşmə ünvanı Saray qəsəbəsidir. Sumqayıtın girişinə yaxındır. Mərkəzi prospekt yolunun düz yaxınlığında yerləşir, dəyərli izləyicilərimiz. Burada isə hamam otağıdır. Döşəmə isti poldur. Gördüyünüz kimi, belə bir geniş hamam otağıdır, dəyərli izləyicilərimiz. Kubcalı evdir. 205 min manata satılır. Real alıcı olsa qiymətdə endirim olacaq. Çox təcili satılır, dəyərli izləyicilər. Yenə də qiymətdə endirim olacaq. Xahiş edirik. Kimin əgər fikri olsa birbaşa bizimlə əlaqə saxlasın. Ev sahibi ilə sizləri birbaşa görüşdürək. Gördüyünüz kimi, ikinci mərtəbəmizdə də yerləşən burada da bir kiçik bir mətbəxi var və girişin sağ hissəsində yenə ikinci mərtəbənin hamam otağıdır. Gördüyünüz kimi, tuş kabinasına qədər yığılıbdır, dəyərli izləyicilər. Ev şəxsi özü üçün tikilibdir. Sadəcə qardaş indi təcili satıb xaricə gedir. Gördüyünüz kimi, burada da bir yataq otağımız yerləşir. Və növbəti bir yataq otağımız buradadır. Gördüyünüz kimi, qarşı tərəfdən balkona çıxış qapıdır. Növbəti bir yataq otağımız da burada yerləşir, dəyərli izləyicilər. Bu isə üçüncü mərtəbəyə qalxan pləkandır. Gördüyünüz kimi, həqiqətən evin tikintisi, təmiri çox keyfiyyətli, çox mükəmməl bir evdir. Hər kəsə qismətdir, Allah xeyrin versin. Bu da 3-cü mərtəbədə yerləşən mansardımızdır dəyərli izləyicilər. Gördüyünüz kimi çox işıqlı, çox keyfiyyətli bir evdir. Qiyməti 205 min manatdır. Real alıcı olsa qiymətdə endirim olacaq. Telefon nömrəmizi də xatırladaq: 070 560 48 40. Bəhram Əmlak Agentliyi. İzlədiyiniz üçün təşəkkür edirik.